Bakıda da qəzaların qarşısını almaq və əsasən də gecə saatlarında kobud qayda pozuntuları törədən sürücülərə qarşı mübarizəni gücləndirmək məqsədi ilə tədbirlər keçirilib. Reydlər əsasən avtomobili sərxoş yaxud sənədsiz idarə edən polisin qanuni saxla əmrinə tabi olmayan digər qayda pozuntuları törədən sürücülərə qarşı yönəlib. Binəqədi rayonu ərazisində yol hərəkəti qaydasını pozduğuna görə Mercedes markalı avtomobilin sürücüsünə saxla işarəsi verildi. Amma sürücü polisin əmrinə tabi olmayaraq hərəkətini davam etdirdi. Daha sonra yol polisləri tərəfindən Rəsulzadə qəsəbəsi ərazisində saxlanılan sürücü bu dəfə sənədlərini təqdim etməkdən boyun qaçırdı. Xahiş edirəm, yol hərəkəti haqqında 37-ci maddənin 2-ci bəndinə əsasən sənədlərinizi təqdim edin. Xahiş edirəm, yol hərəkəti haqqında qanunun 37-ci maddəsinin 2-ci bəndinə əsasən sənədlərinizi təqdim edin, cənab sürücü. Barəvizdə əks təqdirdə inzibat xətalar məcəlləsi 535-ci maddəsində tədbir görüləcək. Yol polisinin apardığı profilaktik tədbir zamanı avtomobili sərxoş vəziyyətdə idarə edən sürücülər də aşkar edildi. Nəsimi rayon ərazisində saxlanılan Dodge markalı avtomobilin sürücüsü Səhət Məmmədovun sərxoş olduğu müəyyən edildi. Sürücü alkoqol müayinəsindən keçirilməsi üçün tibb məntəqəsinə dəvət olunsa da, o bundan imtina etdi. Sürücü yol nişanının tələbini riayət etməyərək düzünə və sağa əmr edici znakın tələbini pozub sola dönür. Tərəfimizdən saxlanıldı, kəskin spitisi gəldiyinə görə sürücü aşkar olmuş, sərxoş idarə edir. Onunla bağlı gətirmişik həkim müayinəsinə. Burada gördüyünüz kimi tabi olunur. Daha sonra tibbi müayinədən keçməyə razı olan sürücünün sərxoşluq dərəcəsi təyin olundu və bu barədə protokol tərtib edildi. Yol polisi tərəfindən saxlanılan sürücülərə maarifləndirici söhbətlər aparılıb. Sükan arxasında daha da məsuliyyətli olmağın vacibliyi vurğulanıb. Bakı Şəhər Baş Polis İdarəsi Dövlət Yol Polis İdarəsi əməkdaşları tərəfindən bu tipli maarifləndirici tədbirlər davam etdiriləcək. İlin əvvəlindən avqustun 20-sinə qədər olan müddətdə paytaxtda yol hərəkəti qaydalarının pozulmasına görə 410 min inzibati protokol tərtib edilib.